Gəncə polisinin keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən Samir Hüseynov saxlanılıb. Üzərinə keçirilən baxış zamanı 0,3 gram çəkidə narkotik maddə olan metamfetamin aşkarlanıb. Ondan narkotik maddəni tanışı Mətləb Əliyevin 10 manata satdığı müəyyən olunub. Davam etdirilən tədbirlərlə narkotik maddəni əldə edib saxlamaqda şübhəli bilinən Mətləb Əliyev də saxlanılıb. Onun üzərindən isə 0,33 gram narkotik maddə olan metamfetamin aşkar olunaraq götürülüb. Mətləb adlı şəxsdən tanış idi, o Mero tərəfdən Şəhidlər binasının yanından görüşdük. Papiti dedim, yəni götürə bilərik, 10 manatlıq da mağa götürdü, verdi, yolda polis əməkdaşları saxladı. Yenicədən adım Samir ilə görüşdüm, elə papiti, piyada gedirdim. Üçün dedi, vəziyyət budur, belə elə, mən də dedim, mən də bunu tapmışam, belə bir şey var mənə. Üçün götürdük, bir 10 manat oturdu, pul xaçlarındı. Mən də biraz ona verdim onu. Keçirilən digər əməliyyat zamanı qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakini İqbal Əli İskəndərov saxlanılıb. Onun üzərindən 1,25 gram narkotik maddə olan heroin aşkarlanıb. Tutuldum, polis əməkdaşları götürdülər, gətirdilər bura idarəyə. Üstümə baxış zamanı keçirdilər. Gördülər ki, üstümdə heroin var. Yəni özüm istifadəçisiyim. Daha bir əməliyyatla isə şəhər sakini Asif Bağrov tutulub. Onun üzərindən isə 0,2 gram narkotik maddə olan heroin aşkar olunaraq götürülüb. Polis idarəsinə gəldi, üstümə baxış keçdilər ki, cibindən nə var, şeylə, çıxartdım 1 gram kokosuydu. Özlər orada çəkdi, mənim iştirakımdan. Çəkdilər 1 gram kokosuydu. Narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən əvvəllər məhkum olunmuş Hüseyn Allahverdiyev də saxlanılıb. Polis bölməsində Hüseyn Allahverdiyevin üzərinə baxış keçirilən zaman 3,17 gram çəkidə psixotrop maddə olan metamfetamin aşkar edilərək götürülüb. Qeyd edilən bütün faktlar üzrə Gəncə Şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində cinayət işləri başlanılıb. Faktlarla bağlı cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.